güneş tek parladın bu dünyamıza. Oğlum, gelişinle sevinç bəxşettin sen hamımıza. Şerefinle, şöhretinle arxa ol bu elə. Hayat şirin, gah acı olsa da belə. Varlığın benim için yaşamak sebebim. Sen şehrim, sen nağmem, sen şirin tabim. Başımın tacısan, şekerim oğlum, şekerim oğlum. Sen sirli dünyamsan, hem atamsan, hem de ki oğlum. Sensizliğe karşıyım.
aşığım sen yokken çok kırışım. Yalnızlık tek düşmanım, ben sensizliğe karşıyım. Rumluyum çok aşığım sen yokken çok kırışım. Yalnızlık tek düşmanım, ben sensizliğe karşıyım. Allah'ım çok seviyorum, içimden söküp atamıyorum. Aklımda her dakika her saniye ben onunla yaşıyorum. Allah'ım çok seviyorum, içimden söküp atamıyorum. Aklı karşıyım, Rumluyum çok aşığım sen yokken çok kırışım. Yalnızlık tek düşmanım, ben sensizliğe karşıyım. Allah'ım çok seviyorum, içimden söküp atamıyorum. Aklımda her dakika her saniye ben onunla yaşıyorum. Allah'ım çok seviyorum, içimden söküp atamıyorum. Aklımda her dakika her saniye ben onunla yaşıyorum. Allah'a hoş geldin. Bir yastık. Sen de.
Vaxtı yığalı olsun. İki kız, iki oğlan istəyirəm. Canlar sağ olsun. Bu öy, eşi, hamısı halalları olsun. Hacı mənim qaynanama halallıq verir. Mən də onlara halallıq verirəm. Bu eşi onlarındır. Ömürləriniz olsun. Allah xoşbəxt eləsin. Bir-birini başa düşəndən olsun. Bugün oğlum
şadlık nesip olsun. En sonuncu pille de eşik mertebesinde. Arzum budur herkese şadlık nesip olsun. En sonuncu pille de eşik mertebesinde. Bunlar çok olur şeydi, bahtemir olurdu.
gözünden Tanrı nuru dökülüyor. Durulanıp bulaktan mı gelmişsen, duyguların kanadına çevrilip nağme yolu dodaktan mı gelmişsen? Bir avçuya kısmetime ol gelin, bal yanına çakmak gelir, bal gelin. Tufanlara, sınavlara bal gelin. Sevgi aklı sınavdan mı gelmişsen? Gelmişsen, gelmişsen, nağme yolu dodaktan mı gelmişsen? Gelmişsen, gelmişsen, mele yolu uzaktan mı gelmişsen? Çiçeğini dererdim, çiçeği olsan yaylığı serdim. Ben de olsam seni çoktan görerdim. Mele yolu uzaktan mı gelmişsen? Bir avçuya kısmetime ol gelin, bal yanına çakmak gelin. Gelmişsen, gelmişsen, nağme yolu dodaktan mı gelmişsen? Gelmişsen, gelmişsen, mele yolu uzaktan mı gelmişsen?
hoşbaş gelersin. Her yandan olsun. Yastıklık olsun. Gözlerini başa düşenden olsun. Düğünden benim kızım oldu. Düğünden sonra atası Latif'ti, anası Saadet'ti. Bize konak kim geldi? Her kişiler yanına olsun. Kurehler de olsun. Hazırız mı? Onda kudalarımızı davet edelim. Komşular oynatsınlar.
Buyurun. Hoş gelmişsen Aygıdam, Aygıdam, Aygıdam. Gelişin oldu bayram, Aygıdam, Aygıdam. Hoş gelmişsen Aygıdam, Aygıdam, Aygıdam. Gelişin oldu bayram, Aygıdam, Aygıdam. Senin bizim bezeysen, bezeysen Aygıdam. Bir budağın özeysen, özeysen Aygıdam. Budam, Aygıdam, mehriban budam. Sen özeysin budam. Budam, Aygıdam, mehriban budam. Ey aziz budam. Senin bizim bezeysen, bezeysen Aygıdam. Tohum kimi ebersen, ebersen Aygıdam. Senin bizim bezeysen, bezeysen Aygıdam. Tohum kimi ebersen, ebersen Aygıdam. Maşallah, maşallah. Alşan müəllim, olarsa yaxın gələrdiniz. Bir xoş gəldin sözünü sizin öz dilinizdən eşitək. Allah mübarək eləsin. Buyurun. Hörmətli surfa üzvləri, hörmətli qonaqlar, hörmətli eloğullar, qohumlar, qardaşlar, hamınızı Lətvin oğlu İsənin toy məclisində salamlayıram. Hamının ailəsində belə xoşbəxtli olsun. Bugünkü surfamızın tamadası Əryər müəllimdir. Xanəndənin rəhbəri Fərman müəllimdir. Allah sizə can sağlığı versin. Ailənin hər ikisi yaxın adamlardır. Özləri məndən də çox bilirlər nə dərəcələr. Sağ ol Əryər müəllim, buyur. Hər vaxtınız xeyir olsun, hörmətli məclisləri. Əziz eloğullar, əziz qohumlar, əziz qudalar, əziz qonaqlar. Sizlərin hər birini Lətif qardaşın övladı İsə bəyin toy məclisində salamlayıram. Hər birinizə ailənin adından xoş gəldiniz deyirəm və bu toy məclisini açıq elan edirəm. Məclisimizi davam elətdirmək üçün məclisin səbəbkarlarını məclisə dəvət eləmək lazımdır. Bunun üçün operatorumuzdan xahiş edəcəm bu səhnəni müşahidə eləsin. Musiqiçilərimiz gözəl bir musiqini səsləndirsinlər. Buyurun, xahiş edirəm. Gençlər, xahiş edirəm. Bu gidələrin gözəl günü, gözəl anıdır. İsə bəy, Aksana xanım, xoş gəldiniz məclisimizə. Buyurun. Örpəyi qaldırın Aksana xanımın üzərinə. Çox gözəl. İndi mən gənclərdən xahiş edəcəm ki, o şirinlik tortunun kəsilməsi mərasimini təşkil edin. Kameradan xahiş edəcəm ki, tam dəqiqlə onları götürsün. Baby.
Çok güzel, çok mehriban. Bak beləcə şirin, mənalı bir ömür yaşasınız gənclər. Buyurun, o şampan şarabının açılmasını da təşkil edin. Çok güzel. Şimdi o stolu götürün ortadan gençlere ve muhabbet rəqsinə davet edelim. Çok güzel. Buyurun hele bu müziğinin sedaları altında yerlerinizi tutun. Bəli, hörmətli məclislər. Bugün hər birimiz iki gəncin ən gözəl gününə, ən xoş anına gəlmişik. Bugün hər birimiz İsa bəyə, onun nişanlısı Aksana xanıma xoşbəxt olun deməyə gəlmişik. Bugündən başlanan həyat yolunda gənclərə xoşbəxtlik, səadət dolu bir ömür arzulayırıq. Aksana xanıma gəldiyin hər evində öz səadətini, xoşbəxtliyini tapasan deyirik. Mehriban, qayğıkeş bir ana olasan. İsa bəyə isə öz ata anasına, öz soy kökünə layiq gözəl bir ailə başçısı, gözəl bir ata olmağı arzulayıram. İsa bəy, Aksana xanım, sizə ən ali sevgi, ən ülvi məhəbbət arzulayıram. Beşik başında dayanasız, körpə qayğısı çəkəsiz, bala böyüdəsiz, qız köçürəsiz, gəlin gətirəsiz. Gün o gün olsun, sizin əyləşdiyiniz otaqdaşda sizlərin övlətləri əyləşsin. Ömrün 90'ında, 100'ündə sizə sevgi arzulayıram. Xoşbəxt olasınız. Hörmətli məclisləri, məclisimizin gediş haqqında balaca bir məlumat verəcəm ki, bugünkü bu gözəl məclisin aparıcı sənətkarları Fərmanın rəhbərliyi ilə Dədə Qorqud ansamblıdır. Ansambl bütün üzvlərini salamlayıram. Sintisatorda Tamirlanı, Nağarada zərb alətində mən Anara can sağlığı arzulayıram. İkinci sintisatorda Ceyhun'a təşəkkür edirəm.
Ve bugün bu güzel toy məclisinin çekilişini yaddaşlara köçürən Qabal Studiyasına fotoğrafımız Nurlana Can sağlık arzulayıram. Bu toy məclisinin dadlı ləziz yeməklərini bişirən Amilin Orucun komandasına çox sağ ol deyirəm. Eləcə də bu toy məclisindən xidmətində duran bütün insanlara hər birlərə çox sağ olun deyirəm. Və bu sarayı bizlərin öhdəsinə verdiyi üçün Xalıl qardaşa təşəkkür edirəm. Beləcə sözü fərman sizə verəcəm. Buyurun, ilk öncə təbriklərinizi, ondan sonra meydan məclis sizindir. Söz ansamblındır. Olsun. Çok sağ ol Əliyar müəllim. Hər vaxtınız xeyir olsun. Mənim dəyəri xalqım, gözəl xalqım. Allah rəva bildi ki, bu gözəl gündə iştirak etmək hamımızın nəsibimiz oldu. Hər birinizi ürəkdən salamlayıram. Və Qaraçöfdən gələn qohumlarımızı, əzizlərimizi salamlayıram. Xoş gəldiniz, səfalar gəldiniz. Həmişə görüş yerlərimiz toylu bir saatli belə gözəl gündə olsun inşallah. Alşan müəllim, sizləri, sizin o gözəl qardaşları, hamınız ürəkdən salamlayıram. Var olun, gözümüz aydın olsun. Tüm xalqımızın göz aydın olsun. Bugün toya gələn qonaqlar, deyirəm Əliyar müəllim, nə yaxşı görüşdük, nə yaxşı yenə. Sizlərdən götürün nə qədər darıxmışdım, nə yaxşı görüşdük. Nə yaxşı yenə qohumlardır həm sağımda solumda canım qurban bu xalqımın yolunda bugün İsa bəyin Aksana xanımın toyunda nə yaxşı görüşdük nə yaxşı yenə hamınızı ürəkdən salamlayıram təbrik edirəm yeni ilimiz üzərimizə düşər olsun toylu büsatlı günlərimiz çox olsun Və bu gözəl axşamı bizə bəxş edən bəyimizi, gəlimizi səmimi qəlbdən təbrik edirəm. Atam, xoşbəxt olun. Sizin xoşbəxt olmama haqqınız yoxdur. Yeni il ərəfəsində gözəl toy gününüz olur. Ayın altısında, bəli, gözəl bir toy qeyd etdik. Və bu ərəfədə də baxın ki, göydən nur da yağdı, qar da yağdı. Hamımızı sevindirdi. Gəlin özümüz ölümüzü, bəy gəlimizi bir gözəl gün alqışda ürəkdən. Çox sağ olun, var olun əzizlərim, var olun. Buyurun, əyləşin balalar. Allah sizi xoşbəxt eləsin. Lətif qardaşım, gözün aydın olsun. Habil, gözünüz aydın olsun. Kamil qardaşımı da təbrik edirəm. Analarımızı, bacılarımızı təbrik edirəm. Gözü dolusu görəsiniz inşallah. İl sonluğunda gün o gün olsun, qucağınızda nəvə gəzdirəsiniz. Allah o gündən də qismət eləsin. Amin. Təbii ki, onda bir mahnı da oxuyaq. Valla ümit var Əliyar müəllim, bugün gözəl bir axşam yaşayacaq. Ara bir mahnılarımız da olacaq. Təbii ki, sağlıqlar sizdik. Qalan boynumuza nə məsuliyyət düşür, inşallah sevə-sevə öhdəsindən gələcək. Əlbəttə, biz bu axşam gözəl bir toy məclisinin iştirakçısı, gözəl bir axşam yaşayacaq. Çünki bu ansambl və bu sənətkarların gücünə, qüvvətinə hər biriniz bələdsiniz. Amma bu qarşılıqlı olmalıdır ki, əlbəttə sizlərin dəstəyi ilə bu toy məclisi yaxşı keçəcək. İnşallah, var olun. Əliyar müəllim, baxıram ki, burada bəri və zəhli xonçalar var. Hamısı təbii ki, bəyimiz gəlimiz üçündür. Toyun sonluğunda hamısını aparacaqlar. O gül çiçəklər də gedəcək, amma sizə qalan siz olarsınız. Allah sizi xoşbəxt eləsin. Mən sizə gül demərəm. Mən sizə gül demərəm. Gülüm ömrü yazır, azır. Mən sizə bülbül demərəm.
Mən sizə bülbül demərəm, bülbül qəfəsdə yolur. Mən sizə can deyərəm, can deyərəm. Mən sizə can deyərəm, can candan əziz olur, əziz olur. Mən sizə can deyərəm, can candan əziz olur. Yaşın firavan, hoş geçsin ömrünüz sizin her zaman. Bu ömür yolunu tutmasın duman, yenice hayatı öğrenirsen sen. Yaşın hoş be, yaşın firavan, hoş geçsin ömrünüz sizin her zaman. Bu ömür yolunu tutmasın duman, yenice hayatı öğrenirsen sen. Ne güzel zamandır, ne güzel gündür, bugüne sevdiğinle evlensen sen. Ne güzel koydun, ne güzel gündür, bugüne sevdiğinle evlensen sen. Ne güzel zamandır, ne güzel gündür, bugüne sevdiğinle evlensen sen. Ne güzel koydun, ne güzel gündür, bugüne sevdiğinle evlensen sen. Ana İlham ablam, bir daha ne güzel zamandır, ne güzel gündür, bugünü sevdiğinle evlensen sen. Ne güzel koydun, ne güzel gündür, bugünü sevdiğinle evlensen sen. Ne güzel zamandır, ne güzel gündür, bugünü sevdiğinle evlensen sen. Ne güzel koydun, ne güzel gündür, bugünü sevdiğinle evlensen sen. Çok sağ ol Fərmanım. Qoy sənin səsin nəinki bu saraydan, elimizin, obamızın hər qapısından, hər həyətindən gəlsin. Sizlərin amin, istəyi xoş, niyyəti alidir. Və mənim bildiyimə görə bu yaxın vaxtlarda sizin yenə xarici ölkələrdən birinə toy səfəriniz var. Sizin hər dəfə elimizdən, obamızdan qırağa çıxmaq bizim elimizə, obamıza şan, şöhrət, şərəf gətirir. Uğurlar dilirik sizə. Bəli. Aləm çiçək açsın, əlvan bəzənsin. Obalar çəmənli, güllü yaxşıdır. Körpələr dil açsın, xoşbəxt böyüsün. Ömür uzun aylı, illi yaxşıdır. Bağban bağçası həm də barı ilə, sevən sevdiyi gözəl yarı ilə, dağlar qartalı bir də qarı ilə, insan obalı, illi yaxşıdır. Bu gözəl günlərdən qoy bütün subaylarımıza faydışsın. Hörmətli məsuləri, biz həmişə hansısa bir iş görəndə ağsaqqallarımızla, ağbirçəklərimizlə məsləhətləşər və həmişə də onların xeyir dualarını alarıq. Bugün də belə olacaqdır ki, biz ağsaqqallarımızın, ağbirçəklərimizin xeyir dualarını alacaq. Fəqət dünya gəlimli, gedimli dünyadır. Babalardan, nənələrdən dünyasını dəyişənlər var. Bugün onların ruhu şadır. Mən isə babaya
Eləcə də Salatın nənəyə cənnət məkan arzulayıram. Onların nəvələrinin gözəl bir günüdür. Amma yaşamağa dəyər burada iştirak eləyən babaların, nənələrin hər birlərinə can sağlığı arzulayırıq. Bugün Məhər babasına, Şəfiqə nənəsinə, eləcə də Zərifə nənəsinə, Nisə nənəsinə, Reyhan nənəsinə, Bayram babasına və adlarını çəkə bilmədiyim o cümlədən Aksana xanımın nənəsi burada iştirak eləyir ona və özlərini bu gənclərə baba sayan, nənə sayan hər bir kəsə gözünüz aydın olsun deyirəm. Və böyük məmnuniyyətlə mən o babaları, nənələri buraya dəvət eləyəcəm. Buyursunlar. Bu gəncləri bir baba, nənə xeyir duası ilə təbrik eləsinlər. Ondan sonra məclisimiz öz axarı ilə davam eləyəcək. Buyurun, xahiş edirəm. Babalar, nənələr, yaxın gəlsinlər. Məhər baba yoxdur bu məclisdə, eləcə də Şəfiqə nənə və o cümlədən burada çoxlu sayda nənələr, babalar iştirak eləyirlər. Gəl nənə, gəl, gözün aydın olsun. Sizlərə can sağlığı arzuluruq. Ay Səadət, Şəfiqə nənə yoxdur mu burada? Yaxın gəldi, Məhər baba sardadır, Reyhan nənəsini. Eləcə də Nisə nənəsini, Zərifə nənəsini, yəni mən indi bəlkə kiminsə adını çəkə bilmədim, bu demək deyil ki, nənə deyilər, baba deyilər. Yaxın gəlin, buyur gələnə. Mən onlara bu həyatda xoşbəxtlik diləyirəm. Xoşbəxt olsunlar, bir yastıqda qocalsınlar, oğullu qızda olsunlar. Gözün aydın olsun, buyur görün, ay baba. Şəfiqə nənəsi yaxınlaşın. Allah xoşbət eləsin, oylar mübarək olsun, canlarına sağlıq, güzəl yardımlar. Mübarək olsun, Allah yar yandan eləsin, oğullu qızda olsun, bir yastıqda qocalsınlar, sözlərinə baxandan olsun, bir-birini başa düşəndən olsun. İnşallah, buyur görüm, ayrı. Xoşbəxt olsunlar, Allah canlarını sağ eləsin, uzun ömür versin. Allah xoşbəxt eləsin, oğullu uşaqlı olsunlar. Narzulu arzuya çatmış olsun. Nənələr nənəsi, müdvərin nənəsinə yaxınlaşmır. Gözünüz aydın olsun. Gəl görüm ay nənə, yaxın gəl. Babalar, nənələr, sizlərin hər birinə can sağlığı arzulayırıq. Qoy sizlərin xeyir duası Allahın xoş anına, xoş saatına düşsün. Gözünüz aydın olsun. Gəl görüm nənə, yaxın gəl. Allah xoşbəxt eləsin. Basmadım, yox. Xoşbəxt eləsin Allah. Allah 5-ci gündə otmağa qismət eləsin, ya Rəbim Allah. Gözünüz aydın olsun. Gözəl bir musiqi ilə meydan babaların nənələrindir. Bəli, musiqi bizdən, rəq sizdən. Gülə gül olsun, kötücə toyunda oynasınız inşallah. Allah sizi var eləsin. Hey! Oynamaq lazım, deyin, nənə toydu. Ay qohumlar, ay qrabalar, yaxınlaşın. Atan səni vermədi, aldatdı nədən məni, axtarır gözüm səni, göstər üzüm. Verdiler aynadan güzel aynadan abaldadan maldadan
Güzel, güzel. Var olun, babalar, neneler, kollarınıza güç, dizinize taqat. Bəli, hörmətli məsələri, toy elə belə təsadüfən bir gündə bir anda meydana gəlmir. O illərlə ürəkdə yatan bir arzunun, istəyin reallaşması çin olmasıdır. Və bu arzunun, istəyin reallaşdığını görən ataların, anaların sevinci hamadan çoxdur. Bugün hər birimiz Lətif qardaşa, onun xanımı Səadət xanıma gözünüz aydın olsun deyirik, mübarək olsun deyirik. Eləcə də qız böyüdən Kamil qardaşa, onun xanımı Aygün xanıma can sağlığı arzulayırıq. Qoy bütün ataların, anaların arzuları beləcə reallaşsın, çin olsun. Lətif hardadır? Ay Lətif, yaxın gəl görüm. Gəl ay Səadət, buraya yaxın gəl mənim yanıma. Lətif, yaxın gəl görüm ay Lətif. Lətif hardadır? Gəl Lətif, yaxın gəlin. İndi Kamil bilmirəm burada var mı, eləcə də onun xanımı, amma Habil buradadır. Onun əvəzləyicisi, belə də ki böyüyü, ağsaqqalı. O cümlədən elə mən Habilin xanımını da burada dəvət elərdim. Gözünüz aydın olsun. Lətif, gözünüz aydın olsun. Sizlərə can sağlıq arzulayıram. Habil, Alşan müəllim keçən toyda dedi ki, mən quda kimi səni tanıyıram. Çünki sən o ailənin böyüyü, ağsaqqalı, hər bir varlığının ötəsindən gələn bir insansan. Bu qudalıq yolunda sizlərə can sağlıq arzulayıram. Gün o gün olsun bu gənclərin, körpələrin xeyir işində sizləri baba kimi, xanımlarınızı nənə kimi dəvət eləsinlər. Can deyib can eşidən qudalardan olasınız. Qucağınızda nəvə nəticə gəzdirən qudalardan olasınız. Amma mənim istəyim budur ki, siz bir ata-ana xeyir duası verəsiniz. Bax bu gənclərə ki, onlar sizlərin xeyir duası ilə pərvazlansınlar. Buyurun. Allah xoşbəxt eləsin gözəl balalarımızı. Buraya yığılan hamının ailəsində belə gözəl günlər olsun. Burada hamı qohum qardaşdır. Allah hamınızın canınıza sağlıq versin. Xoşbəxt olun, bir-birinizi başa düşəndən olun. Allah xoşbəxt eləsin, bir-birini başa düşəndən olsun. Allah xoşbəxt eləsin. Gözün aydın, ay Lətif Kirvə. Böyüyüb balan yetişib başa, indi hünərlə gəz, həmvüqarlı ol, nəvə nəticəni gör, uğurla yaşa. Toy eləmək, qız köçürmək yaxşıdır. Oğul toyu bu toyların naxşıdır. Səadət xanım bir oynasa yaxşıdır. Xına yaxıb həm ayağa, həm başa. Qoy bütün analar oğul toyundan xına yaxsın. Gözünüz aydın olsun. Bəs atananı biz niyə alqışlamayaq? Baxım görüm, ay sağ olun, ay var olun. Gözünüz aydın olsun, gözü dolusu görəsin. Vallahi siz də yaxınlaşın yavaş yavaş. Onunla da bilirəm ki, rəqs meydanı atanalarla sizdən bir yol olacaq. Və mahnı keçid alırıq. Yenə qohum qardaşla biləm dəstək olacaq sizə. Allah gözünüz aydınlasın. Allah xoşbəxtlərin xoşbəxt eləsin. Bəxtiyar olsunlar gözəl vallarımız. Nə durum sana yana, oyna bala toyunda. Ayna ayna yana, oyna bala toyunda. Nə durum sana yana, oyna bala toyunda. Gün o gün olsuz oynayasız nəvələrinizin toyunda. Sa
başka işlere. Gözelliği yanda kalan, gözelliği yanda kalan. Bak bele bir toy isterim, bak bele bir toy isterim, bele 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 toy isterim. Çemenlerin şehzadesidir, bülbülün şehzadesidir. Çok sağ ol Ferman. Var olan atalar, analar, kol kaldırıp oynayan insanlar. Her birinize can sağlığı arzuluyoruz. Gün o gün olsun bu gençlerin, körpelerin, xeyir işlerinde bilece canilden iştirak edersiniz.